Salam əziz övbələr. Mən sizə deməli 25 sualın 25-in də həllini paylaşıram. Deməli birinci sualda deyilir ki, uzunluğu 40 sm olan düz xətt parçası hər hansı düz xəttlə 60 dərəcəli bucaq əmələ gətirir. Bu parçanın həmin düz xətt üzərindəki proyeksiyasını tapaq. Uşaqlar, bu bizim şəklimiz. 40 santimetrlik bir parçadır, düz xəttinə 60 dərəcəli bucaq əmələ gətirilib. Yuxarıdan aşağı perpendikulyar çəksəm, alınan aşağı hissə olacaq bizim proyeksiyamız. 60 dərəcə istə düzbucaqlıdırsa, deməli 60 dərəcəli bucağın digər iti bucağı olacaq 30 dərəcə. Bu hissə 30 dərəcədir. 30 dərəcəli bucaq qarşısında katet olan bu proyeksiyaya hipotenuzun yarısına bərabərdir. Ona görə 40-ın yarısı verəcək bizə 20-ni. Növbəti 2-ci sualda deyilir ki, uzunluğu 8 olan AB parçası müstəvini O nöqtəsində kəsir. B nöqtəsindən müstəviyə qalxan məsafə, müstəviyə qədər olan məsafə 4 və OB 5 olarsa, A nöqtəsindən müstəviyə qədər olan məsafəni tapaq. Deməli uşaqlar, bu bizim şərtlərimiz. Uzunluğu 8 olan AB parçası dediyinə görə bu hissə 5 olanda digər hissə 3 olmalıdır ki, 8 santimetrə tamamlansın. Daha sonra B-dən O-ya perpendikulyar çəkilib və e, deyir ki, həmin məsafə B nöqtəsindən müstəviyə qədər olan məsafə 4 santimetrdir. Daha sonra isə O 5 sm A nöqtəsindən müstəviyə qədər olan məsafəni istəyir və bura x qoyaq. Biz bilirik ki, içəridə yaranan 2 dənə üçbucaq oxşar üçbucaqdır. Çünki oxşar üçbucaqların qaydasına görə qarşılıqlı qarşı-qarşıya duran bucaq var, düz bucaq var, deməli 3-cü bucaqda Eyni olmalıdır çünki bunlar oxşar olsunlar, həqiqətən də eynidir. İki bucaq eynidirsə, artıq bu üçbucaq oxşar üçbucaqdır. Oxşar üçbucaqda bucaqların qarşısında duran tərəflərin nisbəti bərabərdir. Deməli, çəkdiyim bu bucaqların qarşısında duran 4-ün x-in nisbəti 5-nə 3-ün nisbətinə bərabər olacaq. 5 üçün nisbəti bərabərdir 4-ün x olan nisbətinə. Və buradan da tənasübə görə x-ı tapanda 3-ün 4-ü hasilini bölürəm 5-ə, edəcək 2.84. Növbəti sualda deyilir ki, bu tənliyi həll et. Uşaqlar, trigonmetrian ən sadə tənliklərindəndir. Biz bilirik ki, sinus alfa-nın kosinus alfa-ya olan hasili deməli 1/2 sinusu 2, sinus 2 alfa nı verir. Bizdə isə alfa-nın yerinə 2x durduğuna görə olacaq 1/2 sinus 4x bərabərdir 1/4-ə. Daha sonra sinus 4x-i burdan tapanda 1/4-ü 1/2-ə böləcəyəm, edəcək 1/2. Və sinus x-i də da tapanda, daha doğrusu 4x-i də tapanda yazacam 4x = -1 üzərində k pi / 6 topla pi k-ya. Və buradan da x-ı tapanda -1 üzərində k p/24 topla pk/4 olacaqdır. Doğru cavab oldu bu variant. Növbətən sualda deyir an hansı qiymətində bu ifadənin qiyməti ən böyük olar? Uşaqlar, ifadənin ən böyük, ən kiçik qiymətini tapmaq üçün müxtəsər vurma düsturunda g ifadənin fərqinin cəminin kvadratına gətirmək mütləqdir. -3-ü mötərizə xaricinə çıxarsam olacaq a-nın kvadratı - 6a ağı məqnesər formula düsturunda düstura tamamlamaq üçün topla 9 - 9 olmalı idi. Yazıram topla 9 - 9 və 1 də misalın özünündür. Topla 1. Daha sonra uşaqlar iç 3 had a - 3-ün kvadratını verir və məfid -9. -3-ə vurlanda 27-dir. 27-ni də 1-in cəmi 28-i verəcək. Deməli biz də uşaqlar cavabımız olacaq baxın bu hissədə mənfi olduğuna görə qarşıda ən e, böyük qiyməti 0 olacaq və cavabımız olacaq bu ifadənin ən böyük qiyməti 28. 74-cü sualda deyilir ki, ifadənin qiymətini tapın uşaqlar. Kök altında 25-dən 5 çıxır. 5-in kubu üstə gələnsin. 5 vurulsun. -3-ün üzərində 6 cüt olduğuna görə müsbət olur. 3-ün üzərində 6 kök altından 3-ün kubu olaraq çıxır. 3-ün kubu 27-dir, 5-ə hasilı 135-i verir. 5-in də kubu 125-dir və bunların da cəmi bizə verəcək 260-ı. 75-ci sualda deyilir ki, bərabərsizliyin tam həlləri cəmini tapaq. Deməli uşaqlar, modul olduğuna görə 1 dəfə 2q - 1 <= 3 yazıb həll edirəm. Və cavabın x-in 2-dən kiçik bərabər olduğunu alıram və bir dəfə də 2q - 1 >= -3 yazıb həll edirəm. Çünki moduldakı ifadə -3-dən böyük ədədlər olsa, ə, əgər modul olduğuna görə burada məsələn -2 olsa, -2 -3-dən böyükdür, amma moduldan ə yəni, kiçik olaraq çıxacaq. Ona görə mənfi 3-dən böyükdür yazıb həll edirəm və buradan da x-ın -1-dən böyük qiymətini alıram. İndi mən bu aldığım 2 dənə qiyməti kəsişdirməliyəm. Ədəd oxu üzərində yazıb da kəsişdirə bilərsiz və ya xod da ilə aralıq şəklində də 2-dən kiçik, -1-dən böyük olan ədədlər -1 ilə 2-nin aralığında yerləşir. Mənfi -1 ilə 2 aralığında yerləşən ədədlər -1 0 1 2-dir və bunların da cəmi 2-yə bərabərdir. 78-ci, yəni növbətin sualda deyilir ki, bu funksiyanın -24-də bir qiymətini tapaq. Türevəməsini uşaqlar, əvvəlcə funksiyanın törəməsini tapaq. Ümumiyyətlə loqarifmanın ln-in törəməsi ln x-in törəməsi 1/x-dır, amma bizdə ln -x olduğuna görə 1 bölək -3x vurulsun -3dir. Bir də yəni -3x-in özünün törəməsi də -3dir. Bu mürəkkəb funksiyaya gedir. Mürəkkəb funksiyanın törəməsi gedir. -6/1 vurulsun r-nin yerinə yazıram -3x-in yerinə 1 bölünsün -3x və bir də -3x-in özünün törəməsi -3. -3-lər ixtisar gedəcək. Qalacaq 1 bölünsün -6x və aparıb x-in yerinə -24/1 yazsam, olacaq 1/-6*(-24/1) və bu da bərabərdir 1/4 edəcək və cavabımız da edəcək 1/4 4-ə bərabərdir. Doğru cavab da edəcək 4. 65-ci sualda, yəni növbətin sualda deyilir ki, x-ın, y-nin, z-nin nisbəti 1/7, 1/3, 1/21 olarsa, 5x - 2y + z = 16 olarsa, y-ni tap. Uşaqlar, mən x-a 1/7-də K desəm y-ə 1/3 K, z-ə isə 1/5 K deyib aparıb yerinə yazsam, onda olacaq 7/5 K - 3/2 K + 21/1 bir K = 16-ya. Və buradan da K-nın e, deməli 168 olduğunu tapıram. E, Y-i istədiyinə görə y neçə K-dır? 21/1 K-dır. Aparıb e, üzr istəyirəm y 1/3 K-dır. Aparıb 1/3-ün K-ya vururam, yəni 168-ə vururam. Cavabımız edər 56. Növbətin sualda deyilir ki, bu kompleks ədədin arqumenti pi bölək 3 olarsa, vermiş kompleks ədədin arqumentini tapaq. Uşaqlar, biz bilirik ki, kompleks ədədin arqumenti b bölünsün a bərabərdir tangens fi-yə. Fi-nin pi bölək 3 olduğunu verib yerinə yazsam, 60 dərəcədə fi, yəni tangens kök altında 3-ə bərabərdir. Və bizdən nə istəyir? b bölünsün köklü altında 3a-nı yazıram b/köklü altında - kök altında 3a b/a-nın yerinə kök altında 3-ü axıb mən indi aldım. Ona görə b/a-nı yerinə kök altında 3-ü yazıram, məxrəcində də mənfi kök altında 3. Köklü altında 3-ləri ixtisar gedəcək, cavab edəcək -1. Bizdən bucağı istirir, mən tangens fi-ni tapışam. Əgər tangens fi -1-dirsə, deməli fi 135 dərəcədir. Çünki tangens -1-i 135 dərəcədə alır. Növbətin sualda deyilir ki, a = 4n + 7 olarsa, bu düstur ilə verilmiş ardıcıllığın ikinci həddini tapaq. E n-in yerinə 2 qoyuram. 4 * 2 = 8 üzərinə 7 gəlirəm. Edəcək 15. 64-cü sualda uşaqlar, EB ilə AE bərabərdir. Deməli E orta nöqtədədir. Onda mən E-dən bax bu çəkdiyim düz xətt parallelogramı 2 = eh paralelogramı ayıracaq. Yəni sahəsinin x-dirsə sahəsi, yaxud da sdirsə sahəsi, onda y-nin ayırdığı paralelogramların sahəsi 1/2-si olacaq. Uşaqlar, y-nin ayırdığı sahə isə 1/2 s-in də, də yarısı olacaq və belə çıxır ki, 1/2 s ilə 1/4 s bu rənglənmiş sahənin özüdür. 10-a bərabərdir. Bizə də 4/3s12 olarsa, s-i tapanda 12-ni 4-ə vurub 3-ə böləcəm. Yəni bütöv bir sahə ABCD e, paraleoqramının sahəsi 16-ya bərabər olacaqdır. 67-ci sualda uşaqlar, 67-ci sualda deyilir ki, əvvəl izahı yavaş-yavaş verək. Təni həll edin, bərabərsizliyi həll edin. Uşaqlar, 5-in üzərində 2x topla 1 > 25. 25-i 5-in kvadratı şəklində yazatsam. Olacaq 5-in üzərində 2x topla 1 > 5-in kvadratından. Əsaslar eynidir, deməli üstlər də 2x topla 1-dən böyük olmalıdır. Yazıram 2x topla 1 > 2-dən və 2x 1-dən böyükdür, x da 0.5-dən böyükdür. Yəni 1/2-dən müsbət sonsuzluğa. Doğru cavabımız olur. Burada da E bəndidir. Növbətin sualda deyilir ki, tənliyin kökləri cəmini tapın. Uşaqlar, x kvadratı - 4 və 2 - x. 2 - x-ın x = 2, 2 yazıb qarşısına mənfi ataram, orada toplama mənfi olar. Deməli, olacaq x-ın ortaq məxrəcə gətirib surəti yazıram. x-ın kubu topla 4x kvadratı - 8x qalır yerində. 2 - x-i x - 2, 2 yazdığıma görə çıxırdım. x vurulsun ikinci mötərizədə, yəni mötərizənin içərisində 2-ci nin məxrəcində olmayan x topla 2 yazılacaq. Bərabərdir 0-a. Məxrəcində ayrılıqda 0-a bərabər 0-dan fərqlidəcəm. Bunu sadələşdirsəm x mötərizəni xarizə çıxar. 1-ci 3 hədli də çıxılsın, 2-ci də qalır yerində bərabərdir 0-a. Hər birindən 0 mötərizə xarizinə çıxacaq. x kvadratı topla 3x - 10 = 0-a. Hasil 0-a bərabərdir. Hasi, bərabərdir. Vuruqların hər biri ayrı-ayrı 0-a bərabərdir. x kvadratı topla 3x - 10-un 0-a bərabər olmağından Vieta teoreminə görə cəmi -3, hasili -10 olan ədədlər -5 ilə 2-dir. İndi uşaqlar, tənliğin məxrəcinin sıfırdan fərqli edir. Yəni x kvadratı - 4 fərqlidir sıfırdan. Yəni ki, x müsbət, mənfi 2-dən fərqlidir. Mənim aldığım cavabda isə köklərdən biri mənfi müsbət 2-dir. Ona görə müsbət 2 olan kök kənar kök sayılacaq. Yəni bu kök götürülməyəcək. Cavab olur 0-la -5. Köklərin cəmini istədiyinə görə də cavabımız -5-i verir. Növbəti sualda deyilir ki, bu çoxluğa daxil olan neçə ədəd 8-ə qalıqsız bölünür? Aidin məsələdə 16, 24, 32 8-ə qalıqsız bölünür. Cavabımız olar C bəndi. Deməli uşaqlar, -2x kvadratı - 8x + 3 parabolasının təpə nöqtəsi harda yerləşir? Ə, əvvəlcə təpə nöqtənin koordinatlarının ə, tapılmasının düsturunu yazırıq. -b/2a-dır. Bu x'ı tapanda. Burada bizim b-mənfi 8, a-mənfi 2 və c-miz 3-dür. İfadədə yerinə yazanda ə, cavab eləyəcək x-imiz -3. İndi y-nin düsturu -b kvadratı - 4ac/4a-dır. İfadənin qiymətində rəqəmləri yerinə yazanda cavabımız edəcək ə, 11. Uşaqlar Məfi -2 ilə 11 bizim cütümüz oldu. İndi təpə nöqtəsinin koordinatları oldu. Məfi -2 11 x e, deməli mənfini alır ikinci 3-cü rübdə, y müsbəti alır ikinci rübdə. Deməli bizim koordinatımızın e, parabolamızın təpə nöqtəsinin koordinatları ikinci rübdə yerləşir. Uşaqlar, 82-ci sualda deyir diaqramda vaqifin hər həftənin bir həftənin 6 günü üzrə dərs oxuduğu zaman göstərilib, saatlarla göstərilib. Cədvəli doldurun. Bizə cədvəl yoxdu. Yəqin ki, cavab kartında idi bu cədvəl. 1-ci gün 3 saat, 2-ci gün 4 saat, 3-cü gün 5 saat, 4-cü gün 5 saat, 5-ci gün 4 saat və 6-cı gün 4 saat bu deməli dərsə sərf edib. 83-cü sualda deyilir ki, ax kvadratı funksiyası verilib, təsadüfi seçilmiş 2 qrafikin 0 ilə 1 arasında olma ehtimalını tapaq, uşaqlar. Ümiyyətlə x oxuna yaxınlaşanda, yəni parabolanın qolları genişləndikcə onun astı 0 ilə 1 arasında olur. Bizdə də tən ortada x kvadratı durur, tən ortada deyəndə ortada x kvadratı durur. X kvadratından 3 ədəd qrafik x oxuna doğru ya genişləndiyinə görə biz deyirik ki, üç qrafik 0-1 aralığında yerləşir. Alsı. Deməli, 8 qrafikdən üçü 0-1 aralığında yerləşir. Bu birinci ə qrafikdən birinin bir, axı biz 2-də nədir? Biz birinciyin 0.1 aralığında ə, olma hadisəsinin ehtimalını tapdıq. İndi bir qrafiki qoyuram kənara. Ax birinciyini tapdım, yerdə qaldı 2 dənəsi 0.1 aralığında yerləşir və 7 dənə qrafik. Və ikinci halda da 7-dən 2 olacaq. Və bunların hasili verəcək 28/3 ehtimalla grafik, deməli 02 qrafik 0 ilə 1 arasında yerləşir. 84-cü sualda deyir ki, müstəvidən 16 sm məsafədə yerləşən bütün nöqtələrin uzunluğu 20 sm-dir və bu nöqtələrin əmələ gətirdiyi, mallərlərin əmələ gətirdiyi səthinin sahəsi nə qədərdir? Mallərlərin əmələ gətirdiyi səthinin sahəsi deyirsə, uşaqlar, baxın şəkli çəkəndə görürsüz nə alınır? Konusu alınır. Bizə də konusun yan səthinin sahəsini istəyir. Konusumuzun e, deməli doğranı 20-dir, hündürlük 16-dırsa, onda oturacağındakı dairənin radiusu 20-nin kvadratını 16-nın kvadratını çıxacam, 12-nin kvadratını verəcək. Bu bizim oldu e, radiusumuzun e, uzunluğu 12. Axı bizən e, yan səthinin sahəsini istirdilər, maliyyənin əmələ gətirdiyi səthinin sahəsi. Məhilənin əmələ gətirdiyi sətirin sahəsi PRL-dir, yəni S = PRL. L də doğrandır, R radiusdur. 12 vurulsun 20 vurulsun P. Bu dəyəcək 240P. 85-ci sualda deyilir ki, ABCD paralelqramın təpə nöqtələrinin koordinatları verilib, paralelqramın CD tərəfinin orta nöqtəsinin koordinatını tapın. Deməli, ə, boz rəngli olanlar x, qara rəngli olanlar isə y-nin koordinatlarıdır. Deməli, mən koordinat müstəvisi çəkirəm. 2 4 8 2 4 6 8, yəni bu tərzdə qiymətləndirirəm yoldaşlar da həmçinin. A nöqtəsinin koordinatları 2 4-dür. Qeyd eləyirəm. B nöqtəsinin koordinatları 4 7-dir. Qeyd eləyirəm. C nöqtəsinin koordinatları 8 7-dir. Qeyd eləyirəm. Fikir versə C ilə B-nin koordinatlarında x-lar üst üstə düşür. Deməli A-nı da D-nin koordinatında x-lar, üzr istəyirəm, y-lər üst üstə düşməlidir. B ilə C-nin y-ləri üst üstə düşüb A-nı da D-nin y-ləri arı üst sürüşəcək. Deməli D-nin y-lərindən biri 4'dür. İndi B-nin x-ı 4'dür, C-nin x-ı 8-dir. Deməli 4 addım sağa sürüşüb. Onda A da 4 addım sağa sürüşəcək o olacaq, olacaq 6 4. Fikir verdiniz? 6 4. 6 4 C-nin də koordinatları 8 7-dir. D ilə C-nin orta nöqtəsini istədiyinə görə orta nöqtəsini tapanda x-ların cəmini yarısı və y-lərin cəmini yarısı olur bizim koordinatlarımız 7 və 5.5. Bu qədər diqqətinizə görə təşəkkürlər.